Regional Mədəniyyət İdarəsi Əli Quliyev adına Laçın şəhər 1 nömrəli uşaq musiqi məktəbinin ümumi fənn müəlliməsi Qəhrəmanova Əmilə və məktəbimizin 4-cü sinif şagirdi Səfərov Emin. Biz bugün Emilə növbəti onlayn dərsimizdəyik. Emil, salam. Salam müəllimə. Emil, evə hansı əsərləri vermişdim çalmağa? Üzeyir Acıbəyovdan mahnı əsəri, Fikrət Əmirovdan məzəli rəqs, bir də Gedikedən etüd. Etüdlə başlayaq dərsimizə. Etüdün ölçüsünü de mənə. 4-2. 2 və ya sayılır. 2 və. Başla çalmağa. O da 4-2, 2 və ya sayılır.